uşaqlarımızı qorumaq vəsiyyətdir. Babalardan atalara, atalardan oğullara vəsiyyət. Elə bu vəsiyyətə əsasən, analar övladlarına vətən uğrunda şəhidliyə hazır olmağı formalaşdırırlar. Övladlar isə bu zirvəyə ucalmağı özlərinə şərəf hesab edirlər. Hümbətov Fərhad Qəmbəroğlu 10 sentyabr 1968-ci ildə Qərbi Azərbaycanın Qarakilsə rayonunun Arçut kəndində dünyaya gəlib. Orta təhsilini başa vuraraq sürücülük ixtisasına yiyələnib. Hərbi xidmətini isə Çitada, daha sonra isə Manqolustan Respublikasında keçib. Ordudan təxris olunduqdan sonra vətənə qayıdır. Soydaşlarının ermənilər tərəfindən təqibi onun gözü önündə baş verirdi. Bir çoxları kimi o da çarə olaraq ailəsini Bakıya köçürməyi məsləhət gördü. Hətta 1990-cı il 20 yanvar faciəsi zamanı təsadüf nəticəsində sağ qaldı. Bu hadisə onu ordu sıralarına qoşulmağa daha çox sövq etdi. Könüllülərdən ibarət Şıx batalyonunun tərkibində döyüşən Fərhad şücaəti ilə fərqlənirdi. O, 1992-ci il martın 7-sində Şuşa və Xankəndi istiqamətində gedən əməliyyatlarda düşmənin 5 postunu yerlə yeksan etdi. Xocalının Kösalar kəndindəki qanlı döyüşlər isə onun döyüş yolu ilə bərabər ömrünün də son günü oldu. Yaralıların bir çoxunu xilas edən Fərhad özünü düşmən gülləsindən xilas edə bilmədi. Bakı şəhərində Şəhidlər xiyabanında dəfn edilən şəhidin adına park salınıb, büstü qoyulub. Azərbaycan Respublikası Prezidentinin 7 iyun 1992-ci il tarixli 833 saylı fərmanı ilə Hümbətov Fərhad Qəmbəroğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib.